Mətbuata açıqlama verən erməni politoloq Albin Bədəlyana görə, Rusiya Ukraynada uğur qazansa, Ermənistanın daxili siyasi həyatında situasiya tam dəyişəcək. Belə ki, Albin Bədəlyan qeyd edib ki, müəyyən ictimai xadimlərin hakimiyyətdə qalmaqla bağlı problemləri yaranacaq və siyasi sığınacaq almalarına belə ehtiyac yaranacaq. Ona görə də Paşinyan Vabank gedərək bu məsələnin həllini təmin etməyə çalışır. İndidən bəzi addımlar atılır ki, onu da qərbdən sığınacaq alınması üçün avans saymaq olar. Avropa Birliyi mülki missiyasının İrəvana göndərilməsi və Roma statutunun ratifikasiyasına bu kontekstdə baxmaq olar. Bu Rusiyanın İrəvanın atdığı addımlara görə cəzalandırma prosesinə start verdiyini söylüyor. Bədəlyan Ermənistandan Rusiyaya süd məhsullarının ixracının qadağan edilməsinin bunun ilk mərhələsi olduğunu vurğulayıb. Son olaraq Bədəlyan bildirib ki, növbəti mərhələdə Ermənistandan qanunsuz miqrasiya problemi qaldırılacaq. Artıq bəzi Rusiya nümayəndələri Paşinyan hakimiyyətinin ünvanına indiyə qədər görülməmiş sərt bəyanatlar verirlər. Bunların hamısı Ermənistandakı gələcək proseslərin həbərçisidir.